Nəhayət ki, bankrot olmaqdan qurtuldum və kofe aparatı aldım. Bir neçə ildir ki, mən hər gün kofe içirəm. Hələ gün olur 2 dəfə, 3 dəfə kofe içirəm və əlbəttə ki, bunu hesabladıqda bəlkə indiyə bir neçə aparat alardım. Hesabladım, bir aya xərclədiyim kofe pulu bu aparatdan daha çox edir. Axırı başa düşdüm ki, elə ən yaxşısı aparatı alıb evdə öz kofemi özüm düzəltmək olar. Seçimim Karacanın Hatır Barista adlı aparatı oldu. Hal-hazırda qiyməti 147 manatdır, mən aldıqda 103 manat idi, amma düşünürəm indiki qiyməti də həqiqətən yaxşıdır. Kargosu 20 manat tutdu. Bu arada linkini mütləq storymdə və biomda paylaşacağım, girib sifariş edə bilərsiniz. Mən aldığım aparatda həm türk qəhvəsi, həm cappuccino, həm latte etmək olur, hətta südü qızdırmaq və köpürtmək də olur. Qutunun içərisində 40 ədəd hədiyə olaraq filtr kağızı da qoyulur. Bundan əlavə kofinin qramajını ölçmək üçün qaşıq və təmizləmək üçün fırça da var. Bu proses özü çox əyləncəlidir, həqiqətən yorucu deyil, əksinə gedib hardansa kofi almaqdan qat-qat daha maraqlıdır. Özü də çox tez hazırlanır və qablarda rahat yuyulur. İçəcəyiniz miqdarda qəhvəni qoyursunuz, üzərinə su əlavə edirsiniz, qızdırırsınız, daha sonra göstərdiyim kimi filtr kağızı yerləşdirib oradan süzürsünüz. Orada süzülənə qədər isə südünüzü isidirsiniz. Süd isindikdən sonra, bu arada mən latte edirəm, digər kofiləri eləmək istəsəniz kitabçada hər şey açıq aydın yazılıb. Süd isindikdən sonra köpürdürəm, qırağında aparatı da var. Köpüklənən südünüzü süzülmüş kofinizin üzərinə tökürsünüz. Həqiqətən çox ləzzətli kofi alınır, məncə siz də sifariş edin.